biraz o boş şeyleri koyaydın kenara, biraz təbliğ eləyəydin de. Oyunlara, min cür oyunlara vaxt tapır, elinden telefon düşmür, bütün günü oynayır nesə. Bütün günü nesə oynayır. Ders de yaddan çıxıb, her şey de yaddan çıxıb, ibadetler kalıb, qazalar yığılıb, bu elinde telefon, elə bil bunun için yaranmışdı ki, gəli oynasın. Dünyaya gəlib, günün 3-4 saatin bu oynayır. Uşağla ne farkı var bunun? Uşağı da oynayır da. 5 yaşında uşaq, o da oturur, nesə düzeldir orada. Torpağdan nesə düzeldir, sonra vırır, dağıdır, biraz belə, biraz elə akşam gəlir, yatır. Bu da bu cür nə? Əlində telefon, ya bütün günü yazır nəsə, bağış düz məni. Oradan cevap gəlir, baxır, gülür, bir dənə də bu yazır. O göndərir, bu yazır, bir dəsə açılır ki, vaxt gəldi, getdi, axşam vaxtıdır, başını qoyub yatmalıdır. Nə oldu bu həyatın mənası? Mən bunu üçün yaranmışdım məgər? Fikir, zikir qalıb elə şeylərdə, başqa bir şeydə yoxdur. Fikir, zikir qalıb boş-boş şeylərə baxmaqda, boş-boş şeylərə baxmaqda. Nəyəsə baxır, nə mənası var, o baxmağın buna nə mənası var, ləğv nələrəsə baxır da. Yəni, insanın həyatında, dünyasında xeyri yoxdur. Flankəs flankəsdən boşandı, flankəs flankəsdən küsdü, flankəs flankəsə söz dedi. Hə, neyniyək? Güvə, neyniyəcək ki? Gedib barışdırıcıq olar. Əməl eləyim də, mən gəlmişəm bu dünyaya, boş gəlməmişəm, boş yaranmamışam axı. Nə qədər insan ömrünü ora xəricləyər, bura xəricləyər. O kitabda yazılıb, ictimai məsələlər, mövqey göstərmisən yoxsa yox, əməl eləmisən yoxsa yox, danışmısan yoxsa yox. O kitabımız var indi orada. Mən bilmirəm indi nə yazıblar o kitabımızda, amma onu bilirəm ki, gedib göstərəcəklər bizə. Deyəcəklər, bax bu kitab, bu sən, gə bax kitabı var. Gör harda nə etməliydin, etməmsən. Gör harda nə etməliydin, etməmsən. Bu da ictimai kitab. Bir dənə də kitab var, fərdi kitabdır. O sənə aiddir. O yalnız sənə aiddir. Orada daha filan kəsin əməli yoxdur. Sən nə etməmsən odur, qutardı getdi. 30 ili, 40 ili, 50 ili, ne inəmişəm, ne etmişəm, hamısı orada yazılıb. O mənə aiddir. Orada da bizə verəcəklər. Deyir Allah Teala qiyamət günü 3 vaxt, 3 an olacaq ki, çağıracaq. Bəndə gəlir. Deyirlər, günah eləmişəm, başlayır yozmağa. Mən bu niyyətlə eləməmişəm, o niyyətlə eləməmişəm. Mən neyniyim, dostum məni aldatdı, mən neyniyim, şeytan məni aldatdı. Başlayacaq yozmağa, oyan, buyan, çaşdırıb. Elə bil belə dünyada olan kimi də orada. Dünyada bacarır da axı. Dünyada batilə haq donu giyindirməyi bacarırdı bu insan. Dildən iti olub. Batili sübut eləmək olmur. Elə don giyindirir, adam çaşbaş qalır, deyib, bağışla, sənə qurban olum, mən səfəm sən düz. Da orada bu alınmayacağım, mələklərə mən da orada bu söhbəti eləyə bilməyəcəm. Orada gəlir, yenə də eləmək istəyir, cəhd edir. Yozmağa göndərirlər bunu, bir də çağırırlar. Yenə gəlir yozmağa, burada biraz üzrxaqlıq da eləyir. Üçüncü dəfə yenə bunu qaytarırlar, üçüncü dəfə gəlir, onda əməl dəftəri gəlir. Əməl dəftərini götürür. Mən sizə bir dənə söz deyim, əməl dəftəri belə bir dəftər deyil, orada elə bilər, nəsə gətirirlər, belə bir şey verirlər, aç oxu, orada daha 70 ili açını oxuyub qutararaq. 80 ili oxuyub qutarmaq olar. Da elə deyil, oranın da özünün dəftəri var. Necədir? İnşallah gedib görərik. Orada gedib görəcəyik necədir. Amma yəqin var, yüz vəli var. O yan bu yan yoxdur. Dəftər var, var. Necədir? Bunun kimi deyil. İndi növbəsi çatanda danışaram müəyyən qədər necədir. Amma orada dəftəri verirlər. Bunu deyə bilərəm sizə ki, İmam Sadiq əleyhissalam deyir, Fəma min ləhzətin, və la kəlimətin, və la nəqli qədəmin, və la şeyin fəiləhu illə zəkərəh. Bunu deyə bilərəm sizə. İmam Sadiq deyir, o elə kitabdır ki, baxan kimi bütün addımları, bütün anları, bütün sözləri, hərif bə hərif,
Fulan saniyədə neynəmişdi, fulan dəqiqədə hara baxmışdı, fulan dəqiqədə harda oturmuşdu. Hamısını baxan kimi yadına düşür. Özdə belə deyir İmam Sadiq. Ki ennehu fəaləhu tilkə saha. Elə bil indi edib. Elə bil indi edib. Mən ki sənə bak burada baxdım, bunu da göstərdil orada mənə. Niyyətim nə olub bilməliydi. Xətib nə niyyətlə baxır? Xətib gəlib bölsün də baxışların. Düzdür, bir dəfə demişəm, mən nail ola bilməmişəm. Xətib gəlib elə xütbə eləsin ki, hamıya baxsın. Çıxanda bayra hamı desin ki, o mənə baxıb danışırdı. Çünki ədalət şərtdir. Adam çalışır, indi fikri zikri qalır orada burada. Bunu da soruşacaqlar. Bunu da göstərirlər. Bax, baxdım sənə. Özdə elə yadıma düşür ki, elə bir indi eləmişəm. Elə bir indi baxdım sənə. Nə eləmişəm, hamısı yadıma düşür. Bircə-bircə. Nəfəs almağıma qədər. Hər şey orada yazılıb. Ondan sonra belə baxır. Baxandan sonra da başa düşür ki, gizlətmək, örtbastır eləmək, yozmaq. Bunun heç birinin mənası yoxdur. Deyir, ya veylata, vay olsun mənə. Ma hazəli kitab. Bu nə kitabdır belə? Lə yuqadir sağirətən və lə kəbirən. Bu kitabda kiçikdən tutmuş böyüyə qədər hər nə eləmişəm yazılıb ki, illə əhsaha, nə eləmişəm yazılıb ki bu kitabda? Nə eləmişəm bu kitabda sən demə yazılıb? Amma təkcə bunu mələklər, iki mələk yazmır, ha? Elə bilərsiniz, elə o iki dən mələk ki bizə ayrılıb, sağ, sol, o mələklər yazır, yalnız onlar deyil, başqa mələklər də var, başqa mələklər də yazırlar. Məsələn, hədisdə var, cümə günü gəldi, mələklər gəlir, dayanır qapının ağzında, məscidin qapısının ağzında. Dayanırlar əllərində indi vərəq, indi özlərinə uyğun, qələm. Kim ki girir, ardıcıl yazırlar, ha? Birinci kim girib, onun adını yazırlar. İkinci, üçüncü. İndi mən bilmirəm, bugün birinci kimin adı yazılır. Amma onu bilirəm ki, axırıncı mənim adım yazıldı, çünki birinci kimi, o kim ki daxil oldu, onun adı yazılır. Axıra qədər yazırlar, o vaxta qədər ki, xətib namazı bitirir, gəlir, qalxır minbərə, minbərə qalxan kimi xətib vərəqi dəftəri bağlayır mələklər, otururlar, xütbəyə qulasırlar. Hədisdir. Düzdür mənim, indi məndən söhbət getmir. Allahdan ki danışıram, onlar Allaha qulaq asırlar. Mən günahkar bəndənin söhbətinə gəlməyiblər onlar. Çünki Allahdan söhbət gedir, dindən, imandan söhbət gedir, gəlirlər, əyləşirlər, qulaq asırlar. Xətib ki başladı xütbəyə, bunlar da əyləşir, qulaq asır, ondan sonra kim ki içəri daxil olur, la yazmırlar. Başları qarışıqdır xütbəyə. Da otururlar sakit. Ona görə deyirlər ki, xütbə vaxtı sakit əyləş, mələkləri də narahat eləmə. Xanımlara da deyirlər bunu, kişilərə də deyirlər bunu. Xütbə vaxtı sakit, uşaq gətirmişəmsə uşağı sakitləşdirin. Yanımdakini narahat eləməyim. Obrisi xanım narahat eləməsin, söhbət eləməsin orada. İki nəfər keçə qırağda başlayır söhbət eləməyə, üç nəfər o tərəfdə. Əziyyətdir bu. Bu haqqdır, insan haqqıdır. Buna görə Allaha cavab verməlidir həm kişi, həm xanım. O mələklərə görə deyirlər, olmasın belə. Düzdür ya, sonra daxil olanlar da başqa mələklər inşallah yazar. Amma da o mələklər yazmır. Xətib çıxandan sonra onlar da yazmır. Onların başqa işi var. Ona görə deyirlər, dua edir İmam-ı Səccad. Deyir, ya Rəbbəl aləmin, Və la tuhazinə indəhum bisui əməlinə. İlahi, bizi bu mələklərin yanında imam belə dua edir. Üzü qar eləmə deyir. Ayıbdır deyir. Adam dünyaya gələ, amma dünyadan gedəndə mələyin yanında üzü qara ola. Yaxşı deyil bu. Bir bəşər ki, o iqtidarı var ki, o qüdrəti var ki, mələyə ustad olsun, mələyin yanında üzü qara olur. Bax ona, üzü qara olur. Mələk əgər bəndə-bəndə olsa, ona xidmətçidir. Bəndə-bəndə olsa xidmətçidir. Mələk xidmətində durar onun. Mələk onun duasını amin deyər. O ki, hədis var. Peyğəmbərə deyirlər, Peyğəmbər, bəzi vaxtlar sənə ayə vəhiy olur
sənə baxırıq, görürük. Özündə bir nəsə dəyişiklik baş verdi, huşun gedir özündən. Qəşş edirsən, yəqin ki, Həzrəti Cəbraili üzvü öz görürsən, belə olur. Dedi, yox. Həzrəti Cəbrail mənim yanıma gələndə qapımı döyür, girir içəri. Qa'da, qa'da təl-əbd. Qul kimi gəlir, əyləşir yanımda. Mən oluram, ağa olur, qul. Bəli, bu adi insanlara da aiddir. Qalu Rabbunallah, summa istiqamu, tətənəzzəli aleyhimul mələikə. Bir dənə bəndə deyə, mən Rəbbim Allah. Bir dənə imanla deyəsən, Rəbbim Allah. Vücudla da, həyatınla deyə bilsən ki, mənim Rəbbim Allahdır. Gözünlə, əlünlə, dilinlə, bütün vücudla deyə bilsən ki, bəndə Rəbbim Allah, mələklər o an onun yanındadır. Allah təxafu, qorxma, hüzünlənmə, biz sənlə ya, elə bilərsən təksən, sən tək deyilsən, biz nəsən.